Bugün Bakının mərkəzində həbs olunmuş müsavatçı Azad Həsənova dəstək aksiyası keçirilib. Aksiyanın qarşısı polis tərəfindən alınıb. Aksiya zamanı saxlanılan şəxslər olub. Onların arasında media nümayəndələri də var. Saxlanılan şəxslər Nəsimi rayonu 21-ci polis bölməsinə aparıldıqdan sonra sərbəst buraxılıb. Azad Həsənova dəstək aksiyası keçirilib. Müsavat kəsilət təşkilatı. Biz də jurnalist kimi aksiyanı işıqlandırırdı. Polis əməkdaşları aksiyaya müdaxilə elədi və heç bir səbəb göstərmədi. Jurnalistləri də aksiya iştirakçılarına bir yerdə Nəsimi rayonu 21-ci polis bölməsinə gətirdilər. Qeydiyyatı aldılar, həmkəki kimi indi sərbəst buraxdılar. Bir saadımı buyurlar. Saadımı buyurlar. Polis əməkdaşları mənə postmotorlu maşını aparan zaman saadımı buyurlar. Jurnalistim Azad Həsənovun məhkəm prosesini və aksiyasını çəkmək üçün gəlmişdim. Məhkəm prosesini çəkdikdən sonra bir qrup istismar siyasi fəal oradan aralanıb getdi Azad Həsənov üçün aksiya keçirməyə Qış Parkın kimi adlanan ərazidə Bakıda. Və aksiya keçirildi, tutulanlar olundu və polis əməkdaşları heç bir əsas göstərmədən mənə yeri yıxıb sürt deyərək apardılar polis maşınına. Mən bildirdim ki, mən jurnalistəm. Yaxda kartım və mətbuat şurasının özünü verdiyi jilet var qəynində. Və jiletin üstündən hətta mənim xalqlarım baxdı. Vəziyyətə düşdüm. Burada cızıqlar olmalıdır bədənində. Burada izlər var. Polis əməkdaşlarının vəhşi kimi, mən sürüyərək aparan vaxtı vəhşi kimi apardılar. Yəni, polis əməkdaşları aksiya iştirakçılarına və jurnalistlərə belə davranmağı məqbul deyil. Qadınları və jurnalistləri buraxdılar. Bir qrup aksiya iştirakçısı hələ də polis bölməsindədir. Gözləyirlər orada ki, nə zaman çıxacaqlar. Çıxan vaxtı da gəldim ki, məhkəməyə göndərəcəklər onları, çünki onlar ona görə saxlayırsa, buraxmalıydılar.